Hürmetli izleyiciler, ATV'nin bugünkü konuğu Genç Vatandaş İctimai Birliği'nin icraçı direktörü, İctimai Fəal, kadın hüquqlarının müdafiəçisi, kadın ve aile hüquqlarının müdafiəçisi Günel Hanım Səfərovadır. Günel Hanım, hoş gördük. Günel Hanım, hazırda BMT'nin qaçqınlarla bağlı layihəsi üzerinde çalışırsınız. Bu layihənin mahiyyəti nədən ibarətdir? Bilirsiniz ki, BMT Azərbaycan Respublikasından 1992-ci ildə BMT-yə qəbul olunandan sonra bir neçə qurumu Azərbaycana gəldi. Bunlardan ən əsası da qaçqınlarla iş üzrə Ali Baş Komissarlığıdır, UNHCR deyirik biz ona. Bu qaçqın və məcburi köçkünlər məsələsinə görə gəlmişdi Azərbaycana. Sözün açıq BMT-nin qaçqınlar üzrə Ali Baş Komissarlığı əsasən məcburi köçkünlərlə işləmir. Sadəcə həmin dövrdə Qarabağ məsələsində Qərbi Azərbaycanda yaşayan insanlar da gəldiyinə görə bu məqsədlə gəldilər. Bir-iki ildir biz bu layihəni idarə edirik. Mən əvvəl fikirləşmədim ki, Azərbaycanda bu qədər çox Afqan, Suriyadan gələn insanlar, Çeçenlər, eyni zamanda Pakistandan gələnlər var. Amma kifayət qədər say böyükdür. Yəni 1500-dən çox insan var Azərbaycanda. Ailə olaraq, yoxsa fərd olaraq? Ailə olaraq. Və Azərbaycan tərəfindən tanınan, dövlət tərəfindən tanınan 83 nəfər var. Burada eyni zamanda İrandan gələn qaçqınlar da var, Cənubi Azərbaycan. Bunlar siyasidirlərmi? Əksərən siyasidirlər. Amma digərləri bilirsiniz ki, adını çəkdiyim bölgələr hamısı konfliktli bölgələrdir. Oradan gələn insanlardır. Bizim sosial işçilərimiz var. O sosial işçilər həmin o ailələrə gedir, deyək ki, səfər edir. Eyni zamanda forma var, xüsusi forma. Həmin o formaya uyğun danışırlar. O formanı bitirdikdən sonra artıq BMT qərar verir ki, ailəyə hansı cür kömək etmək lazımdır. İqtisadi, sosial, yoxsa təhsillə bağlı, yaxud da ki, tibbi. Azərbaycanda bu adamların yaşaması üçün dövlət hər hansı tədbirlər görülmür. Bilirsiniz ki, miqrasiya xidməti var Azərbaycan Respublikasında və bu bütün dünyada, əksərən miqrantlarla işləyən dünyada belə bir xidmət var. Ya nazirlikdir, ya da ki, dövlət komitəsindir. Bəli, Azərbaycanda sözün açığı miqrasiya sahəsi hal-hazırda ən yaxşı işləyən sahələrdən biridir. Çünki Azərbaycanda həm qanunlu qaçqınlar var, həm də qanunsuz qaçqınlar var. Yəni, məsələn, BMT-nin himayəsi altında olan qaçqınlarla işləyirik biz. Amma qeyri-qanuni Azərbaycan ərazisində daxil olan insanlar da var ki, bunların yaşamını, bunların Azərbaycandan çıxalması və yaxud qəbulunu, dövlətlərdə göndərilməsini tənzimləyən miqrasiya xidmətidir. Yəni, dövlət kifayət qədər bu sahədə işləyir. Miqrasiya xidmətində demək olar ki, bizim əməkdaşlıq edirik, heç bir problem yoxdur. Azərbaycanda ailə akademiyası, yəni bir akademiyanın açılacağı deyilirdi. Bu layihənin bir xəbər çıxmadı sonra, nəyə, necə oldu onun sonu? Biz sözün açığı Ailə Hüquq Akademiyası bizim layihənin çərçivəsində həyata keçirilirdir. Biz uzun illərdir bunu fikirləşirdik ki, Ailə Hüquq Akademiyası deyilən bir qurum formalaşdırıq, amma adətən qurum, institut deyəndə biz bürokratik bir əngəllər ağlımıza gəlir. Ona görə daha çox layihə, proqram kimi fikirləşdik. Daha sonra Ailə Qadın Uşaq Məsələləri üzrə Dövlət Komitəsi Ailə Akademiyası deyilən bir layihəyə başladı, bir ideyə. Sözün açığı mənim hal-hazırda komitənin başladığı bu layihədən xəbərim yoxdur. Amma bizim Ailə Hüquq Akademiyamız fəaliyyət göstərir hansı cür? Yalnız ailələrə pulsuz hüquqi yardım göstərməklə. Biz belə bir layihə başlamışdıq, Avrasiya Əməkdaşlıq Fondu ilə Gənc Vətəndaş, Bərabər Hüquqlar, Bərabər İmkanlar. Bu layihə nəticəsində biz sosial işçiləri, hüquqşünasları və psixologları götürdük, təlimatlandırdıq, daha peşəkar olsunlar və deyək ki, universitetdə formal təhsil alırlarsa, praktiki təhsil alsınlar. Bir çox universitetlərdə, məsələn, Azərbaycan Universitetinin sosial işçiləri, Bakı Dövlət Universitetinin sosial işçiləri bizə təcrübə mübadiləsinə gəlir. Onlar birbaşa həmin ailələrin sosial qiymətləndirilməsi, hüquqi yardımın götürülməsi və psixoloji durumunun müəyyən edilməsinə bağlı praktiki işlər apardı. Bu layihə deməzdim ki, indi hal-hazırda bizim bəyimiz istədiyi kimi davam edir. Çünki maddi baxımdan layihənin davam etməsi üçün maliyyə resursu lazımdır ki, indi hal-hazırda beynəlxalq təşkilatlar demək olar ki, fəaliyyət göstərə bilmək. Yerli donorlarında bu cür layihələrə dəstək göstərməsi üçün büdcəsi çox aşağıdır.
bu büdcənin aşağı olması onlara göstərilən yardıma hər halda birbaşa təsir göstərir. Bunun üçün digər alternativ vasitələr axtarılırmı ki, o məsələ, o problemlərin həlli ilə bağlı və bu alternativ vasitələr hansı yolla həyata keçirilir? Azərbaycanda donlu institutları, qeyri-hükumət təşkilatlarının qeyri-hükumətlə təşkilatlarına dövlət dəstəyi şurası var, Azərbaycan Respublikasının prezidenti yanında. Biz gənclər təşkilatı olduğumuza görə gənclər fondu var. Və bu və ya digər nazirliklər qeyri-hökumət təşkilatları ilə işləyir. Amma sosial sifarişlər haqqında qanun, bilirsiniz ki, müzakirədədir. Sosial sifarişlər haqqında qanun qəbul olunsa, dövlət nazirlikləri birbaşa layihələrin icrasına yox, daha çox qeyri-hökumət təşkilatlarının əməkdaşlıq edib, onlar layihəni icra edirlər. Məsələn, komitələr, nazirliklər birbaşa özləri ailələrə dəstək göstərən, ailələrin rifahını yüksədilən layihələrdə özləri icra eləməməlidir. Onun sosial işçilər, deyək ki, icra hakimiyyətində olan sosial işçilər və qeyri-hökumət təşkilatı bütün dünya praktikasında bu cürdür. Qeyri-hökumət təşkilatları və yaxud icma əsaslı birliklər bu fəaliyyət həyata keçirir. Çünki onlar insanlarla canlı ünsiyyətdədirlər. Maliyyə sözsüz ki, birbaşa təsir göstərir. Hal-hazırda beynəlxalq təşkilatlara çıxış olmadığına görə, yəni 2014-cü ildə qanun qəbul edildi, bilirsiniz, fondlar və beynəlxalq təşkilatların burada qeydiyyatı ilə bağlı və qrantların qeydiyyatı ilə bağlı. Demək olar ki, praktikada beynəlxalq layihələri işləmək mümkün deyil. Niyə? Ona görə mümkün deyil ki, biz o maliyyəni qəbul edə bilmirik. Ədliyyə Nazirliyi qayda belədir. Qanuna görə həmin o beynəlxalq təşkilat Azərbaycan Respublikasının Ədliyyə Nazirliyindən qeydiyyatdan keçməlidir. Qeydiyyatdan keçdikdən sonra maliyyəsi ilə bağlı Maliyyə Nazirliyinə ilkin sənədlərini verməlidir ki, təxminən bu qədər maliyyə bu layihələrə ayıracaq. Daha sonra əgər o təşkilat qrant verirsə Azərbaycana, həmin o təşkilatın Ədliyyə Nazirliyində müqavilələri təsdiq olunub bildirişdən. Bu, o qədər çətin prosedurdur ki, deyim, mən belə bir beynəlxalq təşkilat tanımıram, qanun qəbul olunandan sonra da qeydiyyatdan keçirilsin, Azərbaycana qrant versin. Ayrı-ayrı sazişlər var, Avropa Birliyi və s. Amma son Avropa Birliyinin ayrıldığı qrantlara biz baxırıq. Hamısı beynəlxalq təşkilatlara ayrıldı. Yalnız orada partner təşkilatlar Azərbaycan. Axı, bu təşkilatlar, yalnız qeyri-hökumət təşkilatları şurasından, Gənclər Fondundan 10 min, 20 min, deyək ki, ən böyük məbləğ almaqla o bilik və bacarıqlarını davam elətdirə bilməz, həm işçi saxlaya bilməz, eyni zamanda ofis saxlaya bilməz. Və beynəlxalq təşkilatların verdiyi maliyyənin məbləği çox düzdür. O maliyyənin məbləğinin çox olmağı bizdə hansı bacarığı formalaşdırır? İşçilərimiz böyük maliyyə ilə işləyə bilir, mühasibatlı olur, audit olur. Avropa Birliyi də bu texniki cavablara cavab vermirsə, maliyyəni vermir. Kim verir? Beynəlxalq təşkilat. Ona görə də vətəndaş cəmiyyəti inkişaf edə bilmir hal-hazırda çox təəssüf ki. Ümumiyyə xanım, vətəndaş cəmiyyətinin inkişafında qadının və ailənin rolu böyükdür. Əsasən, ailələr arasında baş verən, bunu ailədə baş verən münaqişələrdə də ən çox əziyyət çəkən uşaqlar və qadınlar olur. Bu tip ailələrdən nümayəndələr sizə müraciət edirmi və bunların şikayəti əsasən nədən ibarət olur? Bir dənə statistikanı deyim ki, bu ilin təkcə biz neçə ayını başa durmuşuq da, 10 ayını başa durmuşuq, 8 ayın statistikası verməndə ki, artıq 8 mini keçib boşanmaların sayı. Və mən əminəm ki, bu ilin sonuna qədər bu 14 min, 15 min olacaqdır. Yəni, rekord göstərici gözləyirəm əslində bu ildə. Son bu cür boşanmalar 90-cı illərdə olmuşdur. Bir də 2010-dan sonra baş verib ki, statistika həddindən artıq artıb. Yaxşı qeyd elədiniz ki, əziyyəti daha çox qadınlar və uşaqlar çəkir. Niyə? Biz qanunvericiliyə baxanda, açıq belə bir bu sahədə ekspert var, Əsir Vəzbəq, onun çox gözəl bir statusunu oxumuşdum, onun təlimdə də bu yaxına dedik. Belə Amerikalı bir xanım Azərbaycan qanunvericiliyini oxusa qadınlara verilən hüquqlarla bağlı, yəni göz yaşları ilə qarşılayaq ki, nə vaxt biz bu səviyyəyə çata bilərik. Bizim qanunvericiliyimizdə problem demək olar ki, yoxdur. Bərabər hüquqlardır. Hər bir sayıdə, hətta pozitiv ayrı seçkilik var. Məsələn, analıq məzuniyyəti, məzuniyyətə çıxmaqla bağlı günün olması, ödənişli məzuniyyət və s. Ki, məsələn, mən bu pozitiv ayrı seçkiliyi istəməzdim. Amma bizdə problem nədədir? İcrada, bərabər imkanların yaranmasında.
Bizə boşanma sənədi ilə gələn insanların əksəriyyəti məişət zorakılığı qurbanıdır. Birbaşa yoldaş tərəfindən törədilməsi də zorakılıq ailə tərəfindən törədilir, qaynana tərəfindən törədilir, baldız və yaxud digər müdaxiliyyən. Biz baxın, mürəkkəb ailədir, quruluşudur. Düz indi biraz dəyişir, daha çox sadə, amma kişinin dominantlıq elədiyi bir ailə modeli formalaşır. Və bu, sözsüz ki, bizə müraciət edən ailələr, ya az təminatlı ailələr olur, sosial baxımdan, iqtisadi baxımdan kişidən asılı olan qadınlar olur, hətta son müraciətlərinin çoxu alimentin verilməməsi ilə bağlıdır. Yəni, ata alimenti verir. Çünki bizdə ata elə düşünür ki, mən alimenti xanıma verirəm, xanım da gedir özünə xərcləyir. O uşağın məsuliyyətini almaq istəmir. Demək istəməzdim, yalnız kişidədir günah, qadın tərəfdə də olur. Məsələn, amma bu çox az olur. Çox, o qədər az sayıdır ki, biz onu problem kimi qeyd eləyə bilmirik. Amma daha çox yad müdaxilələrdən ailələrin pozulduğunu görürük. Eyni zamanda sosial vəziyyətlə bağlı görürük. Sosial vəziyyətdir, yəni gəlin belə çox elmi dildə deməkdə, evə əsasən iqtisadi güc kimdədir, kişidədir. O evə pul gətirməlidir, bizim gözləntimiz o cürdür. Qadın da daha çox ev işləri ilə məşğulur, deyək ki, bizim düşüncəmizə görə. Sosial vəziyyət o qədər çətindir ki, qadının kişidən gözlədiklərini əldə edə bilmir. Kişi də bundan psixoloji bir stresə düşüb qadına zorakılıq törədir. Məsələn, belə bir ailə var idi bizə gəlmişdir ki, deyirəm, uşağınızı niyə döyürsünüz? Deyir, yaxşı yaşaya bilmirəm, ət almaq istəyirəm. Sən uşağı döyəndə ət alar eləyəsən və yaxud da ki, yoldaşını döyəndə vəziyyət daha mı yaxşı olur? Daha pis olur, daha psixoloji vəziyyəti daha pis vəziyyətə düşür. Gələcəkdə sən o uşağın üçün daha çox... Mənə vəziyyət çəkir. Çox ürək açıcı deyil bu vəziyyət, sözsüz ki, amma mən düşünürəm ki, yenə də o fikrimdə qalıram, həmcə bunu səsləndirəm. Ya biz ailə modelini düşünməliyik ki, yeni bir ailə modeli fikirləşək, ya da ki, biz bu ailələrə dəstək verən sosial layihələrin sayını artırmalıyıq. Bu məqsədlə Azərbaycanda aparılan təbliğat və ya maarifləndirmə işləri sizi qani edirmi? Etmir. Gəlin, istənilən bir saytı açıq, orada nəyinə rastlaşacaq? Arva bərinin başını kəsdi, uşaq böyüldü, zorakılıq, zorlama, boşanma, daha çox ailə modeli indi gündəmə nə vaxt gəlir, qatil hadisələri ilə gəlir. Ailə deyəndə artıq, bilirsiniz, çox maraqlıdır ki, artıq bu yeni yetmə uşaqlardan biz sorğu keçirəndə, danışanlarından onlar ailə qurmaq istəmirlər. Gələcəkdə. Çünki ailə modelini bu cür daha çox tanıyırlar, görürlər. Və kütləvi informasiya vasitələrinin sözsüz ki, hamısına şamil eləmirəm, amma bəziləri bunu biraz şovlaşdırmış vəziyyətdə təqdim edir. Mən hələ Azərbaycanın gözəl ailə modeli ilə bağlı ayrı-ayrı pərakəndə var. Məsələn, komitə müəyyən qədər o atalarla, qızlarla bağlı şəkillər çəkmişdi, nümayiş elətdirdi, sərgi keçirdi, film çəkmişdi. Amma bu, o qədər geniş təbliğ olunmalıdır ki... Məktəbdən başlamalıdır. Ay, sağ olun, məktəbdən. Gəlin, baxın, kitab açıq. Kitabda ailə şəkli necədir? Ana mətbəxtancıq işləyir, ata divandır. Altı şurada işləyən bir mesajdır, düzdür. Və yaxud bizim çəkdiyimiz reklam var. Sosial reklam var, sosial çat var, efirlər. Demək olar ki, yoxdur. İndi Türkiyəyə baxırıq. Türkiyədə biznes strukturları... İki il bundan qabaq ailə modelini təbliğ edən görürsünüz ki, ən adi içəcəkdə belə ailə modelini təbliğ edir. İndi nə edirlər? Qadının səlahiyyətləndirilməsi, mənim gücümü yəni. Bəli, bəli. Məsələn, bu yaxınlarda mən Türk film kanallarından birində, Gülpər adında bir filmə təsadüfən bir hissəsinə baxdım ki, bir qadın təkcə aşırıta qarşı döyüşüb, ailəsi uğrunda mübarizə aparır, uşaqlarını geri alması və ona nail olur. Bizdə isə seriallardır və bunların da əksəriyyəti mən başlayan çox, deyərdim ki, əxlaqa zidd olan seriallardır, yəni motivləri gözəl deyil. Oradan baxıb nə isə daha yaxşı götürmək əvəzinə pisə doldu sanki, sürüklüyür. Həm gəncləri, həm ona baxan uşaqları, həm elə insanlar üçün adiləşir bu cür situasiyalar. Biz informasiyanın elə bir dövründə yaşayırıq ki, biz əvvəl, məsələn, biz misal çəkdik ki, uşaq vaxtı kiminsə ölümü
çox qeyri-adi bir hadisə kimi qarşılanırdı. Amma indi texnologiya o qədər inkişaf edib ki, eyni şeylər baş verir də əvvəl sözsüz ki, amma müəyyən fərqliliklərlə. Amma indi informasiya çatınlığımız çoxdur. Dünyada gedən müharibələr, uşaqlara qarşı zorakılıq, deyək ki, dünyanın uşaqlar üçün təhlükəsiz bir yer olmadığı artıq çox heyif ki, bu cür hadisələri adiləşdirir. Artıq bizim üçün ölüm, deyək ki, zorakılıq çox adi bir hala keçməyə başladı. Bax, bu tendensiya çox təhlükəlidir ki, məişət zorakılığı və yaxud uşağa qarşı olan zorakılıq adi bir məişətin bir hissəsi olsun. Çox belə bir misal gətirmişsin üçün, biz bir sorğu keçirmişdik. Regionu deməyəcəm, çünki insanlar adətən həssas yanaşırdı, öz regionu ki, yox, bizdə belə yox. Sorğuda baxdıq ki, burada zorakılığın sayı çox azdır. Dedik, ola bilməz, indi biz də burada yaşayırıq, Marsda yaşamırıq. Sonra biz ikinci sorğu keçirəndə çox təhlükəli bir məqam var. O zorakılığı qadınlar gündəlik həyatın bir tərzi kimi qarşılayırdı ki, bu olmasa olmaz. Yəni, bu normal bir şeydir. Yəni, kişinin məni vurmağı, təhqir eləməyi, şillə vurmağı axı problem deyil, problem kimi baxmırlar ona. Adiləşib. Adiləşib, bəli, adiləşib. Yəni, bu cür halların qarşısını almaq üçün tutaq ki, hər hansı bir televiziya kanallarına göstərilən filmlərlə bağlı və ya seriallarla bağlı, eləcə də verilişlərlə bağlı. Siz diqqət eləmişsinizsə, məsələn, mən Azərbaycan televiziyalarına hazırda baxa bilmirəm, yəni zamanım yox baxmağa. Evdə olduğum zaman, məsuniyyətdə olduğum zaman baxdığımda da yəni çox əsəb yaşayırdım. Niyə? Hansı kanal açırsan, hansı veriliş açırsan, ancaq show biznes əhlini nümayəndirlər. Bu da ona görədir ki, onlar bunun üçün pul ödəyirlər və bu gizli reklam deyirlər. Buna gizli reklamlar öz reklamlarına olur. Əhali də nə görür? Hansısa müğəllinin həyat tərzini, geyimini, danışığını və özünü kimi bənzərdir ona. Məsələn, mən bunu demək istəyirdim ki, belə televiziyalara hər hansı bu cür ya seriallar, ya verilişlər görəndə bir ictimai təşkilat olaraq etiraz məktubu göndərirsiniz. Mən açığını deyim ki, mən bir neçə dəfə uşaq zorakılığı ilə bağlı kampaniya başlamışam Azərbaycanda. Bu həm ermənilərin dinç sakinlərə qarşı zəhranın ölümünə qarşı olmuşdu, kiçik bir uşağımız. Eyni zamanda da bir neçirinə mətbuat orqanına qarşı olmuşuq. Sizə deyim ki, məktubda göndərmişik, bəyanat da hazırlamışıq, heç bir cavabı olmuyor. Sadəcə, uzağa belə bir reaksiya gəlir ki, nəzərə alacaq, gələcəkdir, amma dəyişən heç nə yoxdur. Bir dənə belə bir misal deyim, mən bunu bugün status kimi yazmışdım. İçi mənim qızım qarışıq, bir necə reaksi savadlı uşaqlar, yəni, deyək ki, bunlar biraz üstün zəki ki, mənə görə bütün uşaqlardır üstün zəkadır, sadəcə onun öyrənmək metodikasını tapmaq lazımdır. Fərqlidir, hər kəs bir cür öyrənir. Və bu uşaqlardan sonra o keçirildi, 35 idi ya, 36-35 idi, onun yalnız biri xaric, hamısı Azərbaycanı tərk edəcəyini, xaricdə təhsil və yaşayacağını, gələcəkdə Azərbaycanı dönmək istəməyəcəyini söylədi. Siz çox yaxşı məlumat oxunuz üzrə təhsildən. Əvvəl fikirləşirdim ki, gəlin biz təhsildə Azərbaycançılığı, mən xalq olaraq müqlətliyəm, o satiradan daha çox belə bir yazılar olsun ki, insanlar özlərini, bizim xalq özünü çox güclü hiss eləsin, dəyərli hiss eləsin. Sonra vaxt keçdikcə, kitabları oxuduqca baxdım ki, orada cümləni başa düşmürsən, forma yoxdur, biz hələ mahiyyətdən danışırıq. O qədər gec qalmışıq təhsil sahəsindəki, o qədər insanı incidir bu. Mən dövlətimi, vətənimi çox sevən insanam və həqiqətən çox istəyərdim ki, uşağım Azərbaycan üçün çalışsın. Amma nə yazıq ki, onun adım bu gələcək düşüncəsinin içində yoxdur. Eləcə də mən ətrafa baxanda gördüm ki, çoxu, hansı ki biz intellekt gözləyirik o insanlardan, onlar Azərbaycanı tərk etmək istəyir ki, ümid edirəm ki, bu yaxın gələcəkdə dəyişmək üçün nə isə eləyə bilərik. Amma dediyiniz məsələ ilə bağlı ki, kütləvi informasiya vasitələrində o uşaq özünü ona oxşadır. Baxın, bir diyalog deyəcəm, mən bir professordan çox zavallı bir uşağın diyaloğunu deyim ki, ona şahid olmuşdum, iştirak eləmişdim həmin. Orada deyilir ki, sən niyə Azərbaycanı tərk edib istəyirsən ki, məsələn, NASA-da işləyəsən və Azərbaycana bəlkəsə o deyir ki,
Mənim anam dedi, ali təhsildir, çox yüksək maaş alır ortalamadan, amma ki, şov biznesin nümayəndələri kimi yaşamıyordu. Məsələn, onun bu maaşını yoxdur, bu qiymləri yoxdur və s. və s. Mənim biliyimə hansı qiymət veriləcəkdir? Bu haqlıdır. Haqlıdır, çox təəssüf ki, o dedi, çox təəssüf ki, haqlıdır. Çünki çıxıb verilişə sosial iqtisadi, hətta siyasi verilişə müğənnilər müəyyən məsələlərlə bağlıdır ki, bəli, mən çox gözəl qarşı, mən çox hörmət etdiyim müğənnilər var. Mən o müğənnilərin daha çox səsindən həzz almaq istəyəm, yaradıcılığından həzz almaq istəyəm. Onun fikri sözsüz ki, mənim üçün maraqlı ola bilər. Amma hər verilişdə, hər mövzuya bu sahənin eksperti olmayan insanların verdikləri ağıl əhaliyə... Ümumiyyətlə, Azərbaycanda ekspert qıtlığı var, normal ekspert qıtlığı var. Yəni, təhsilini alma. Məsələn, sosial işlə bağlı, çıxıblar sosial problemin həlli ilə bağlı verilişdən tövsiyələr verir. Bunun təhsilini almamısınız. Bu daha böyük... O deyir, qaş düzəltdiyim yerdə bunu gözünü çıxardacağım. Elə bir hala gəlib çıxa bilər ki, orada intihar hadisəsi baş verə bilər. Bir, bilmirəm, bir çox xarici ölkədə baxıram da, deyək ki, Seynənin verilişlərinə, Əl-Cəzirənin və s. və s. Amma ən yaxın bizə Türkiyə modelidir. O qədər səmimi proqram aparırlar ki, orada hətta müəllimə belə bir məsələyə münasibətini bildirəndə insan onu daha səmimi qəbul edir. Və yaxud baxırsan ki, müğənnilər soruşurlar hansı iqtisadi sosializm, deyir ki, bu mənim sahəm deyil, mən bu haqda deyə bilmərəm, siz bunu ekspert, amma bizdə maşallah olsun, hamısı həm ailə üzrə ekspert, həm hüquqşünasdılar, həm psixologdular. Hər sahəm, amma təhsilləri də yoxdur çoxuna. Siz düşünün, mən hüquqşünasam, mən psixologiya haqqında nə danışa bilərəm, yalnız təcrübəmdən olur məsələnə danışa bilərəm, düzdür. Mən siyasi sahədə müəyyən təcrübəmdən çıxış edə bilərəm, amma mən bunun təhsilini almamışam. Bugün verilişlərə dəvət edəyəm və mənə mövzuya baxıram. Deyirəm ki, mən bu sahə haqqında bilmirəm, mənim vaxt lazımdır ki, mən bunu araşdım, amma sözünə çıxıb, utanmadan mən gedim bu sahə üzrə danışım o ekspertlərin qabağında. Çünki mənə hələ baxır, insan özünə hörmət eləməlidir. Mən deyəcəyim ki, yəni hər kəs özünə dəyər verdiyində özünə hörmət qoyan, onu başqaları da hörmət qoyur. Gülək xanım, bu mənim sonuncu sualımdır. Ümumiyyətlə, Azərbaycanda ailə modeli deyəndə normal ailə modelini necə görmək istəyirsiniz? Mən mürəkkəb ailə modelindən narazı deyiləm. Əslində, nənə, baba, xala, bibi, bunlar bizim ailənin çox gözəl atributlarıdır. Çünki o zaman sanki bir icma yaranır. Amma hal-hazırda düşünəndə, normal ailə mənə elə gəlir ki, mütləq bütün ailə olmalıdır. Ata, ana, uşaqlar olmalıdır. Biz düz deyək, bəzən qıcıqlanırlar ki, mən uşaq hüquqlarını müdafiə edəyim deyə deyirəm ki, bəzən hər ana, hər qadın ana olmamalıdır. Çünki baxa bilmir uşaqına, biz sonra onu internatda, uşaq evində və yaxud zibil yatdığını görürük, düzdür. Yoxdur da, indi bu məcbur deyil ki. Ailə modeli, əgər uşaq varsa sözsüz ki, ailədə, həm də xüsusən onun üçün bir sağlam mühit formalaşdırmaq lazımdır. Bu iki insanın anlaşdığı, bir-birlərindən uzlaşdığı bir nöqtədir. Əgər ailədən bütövlüyü, risk təşkil edir, sahasıdır, burada da ayrılmalıdırlar, bu da normal olmalıdır. Amma, ay mənim anam istəmədi, ay sənin atan istəmədi, nə bilim, kefim belə istədi, içdim, gəldim evə, mən səni döydüm. Və bununla bu gündəmdə müzakirə olunması çox incidicidir insan. Mən düşünürəm ki, ailə modelini Azərbaycanda qurmaq üçün sizin dediyiniz kimi təhsildən, sosial layihələrdən, ailə büdcəsinə dəstək verən layihələr həyata keçirilməlidir ki, daha bunlar bir-birlərinə bağlı olsunlar. Təşəkkür edirəm. Çox sağ olun. Antinə verdiyiniz müsaadə. Çox təşəkkür edirəm, sağ olun. Hörmətli izləyicilər, Antinənin bugünkü qonağı Gənc Vətəndaş İctimai Birliyinin icraçı direktoru DMT-nin Qaçqınlar üzrə Ali Baş Komissarlığının Qaçqınlara Dəstək Layihəsinin koordinatoru Günel xanım Səfərovaydı. Təşəkkür edirəm bizi izlədiyinizə görə.